Hörmətli izləyicilər, bu gün sizə oynaq dayaq sistemi xəstəliklərinin müalicəsində geniş istifadə olunan SVT və yaxud da ki, zərbə dalğa terapiyası cihazının imkanlarından bəhs edəcəyik. Bu cihazın imkanları vasitəsilə ətraflarda olan əzələ ağrılarının, trigger nöqtələrindəki ağrıların aradan götürülməsi, ağır deformasiyalar yoxdursa, oynaq ağrılarının aradan götürülməsi, onurğada olan rotasiyaların yerinə qaytarılması və tezliyinin dəyişdirmək vasitəsilə yüksək tezliklə daban mahmızının ağrılarının aradan götürülməsi və daha aşağı tezliklərdən istifadə etməklə atlasın blokadası, yəni birinci boyun fəqərəsinin blokadasını aradan götürməklə xəstəni bir dəfəlik baş ağrılarından xilas etmək mümkündür. Müalicə kursu bir prosedurdan 4-5 prosedura qədər çəkə bilər. Xəstənin yaşından, çəkisindən, xəstəlik dərəcəsindən asılı olaraq və kompleks müalicənin içərisində də istifadə edirik.